Biz bilirik ki, dünyada 90%-dən çox startap öz məqsədinə nail olmur. Ancaq bununla birlikdə startaplar pandemiyadan sonra çox artmağa başladı. Həm Azərbaycanda, həm dünyada çox startapların artdığını və yeni iş yerlərinin hər il daha çox yeni iş yeri açdığını görürük. Elə buna görə də startapda mı, yoxsa böyük şirkətdəmi çalışmalıyıq, işləməliyik, öz əməyimizi harda dəyərləndirməliyik? Bu suala bu videoyla cavab tapacağıq. İlk öncə bunu deyim ki, startap nədir? Startaplar hər hansı bir məhsul, bir xidmət və ya sizin çox həvəsli olduğunuz bir ideya ilə başlayan yeni şirkətlərdir. Hətta hələ şirkət olmamış startaplar bir ideya kimi başlayır və siz bu ideyanı yoxlayaraq bu görəsən tutarmı, tutmazmı, daha sonrasında bunu bir şirkətə çevirirsiniz və startaplarda işçi sayı kiçik startaplarda 5 nəfər və biraz artıq böyüyəndə isə 50 nəfərə qədər olur və bu startapları böyük şirkətlərdən fərqləndirir. Elə buna görə də startapların özünə görə həm üstün tərəfləri var, həm də mənfi tərəfləri var. Yəni mənfi dediyimiz bəlkə də bizə uyğun olmayan tərəfləri var. Biz bunun da qərarını özümüz verə bilərik hər zaman. İlk növbədə startaplar struktur olaraq çox kiçik olurlar və kiçik olduqlarına görə də orada sizin liderlik etmək qabiliyyətiniz, liderlik bacarıqlarınızın inkişaf etməsi daha tez mümkündür və siz karyerada böyük şirkətlərdən fərqli olaraq bir pilləkən olmadığına görə, bir iyerarxiya olmadığına görə buna biz yastı iyerarxiya deyirik. Belə bir yastı iyerarxiya olduğuna görə siz çox rahatlıqla istədiyiniz bir vəzifədə özünüzü yoxlaya bilərsiniz. Bir vəzifədən başqa bir vəzifəyə 6 ay içində, 3 ay içində tez-tez dəyişdirə bilərsiniz. Yəni vəzifələrinizi dəyişdirə bilərsiniz. Əlbəttə ki, tez-tez bu vəzifələri dəyişdirmək sizə yeni bilik və bacarıqlar verir və siz işləyərkən elə müəyyən təlimlər alaraq artıq o dəqiqə elə iş yerindəcə hansısa bacarıqlarınızı möhkəmləndirirsiniz və növbəti mərhələyə keçirsiniz. Startaplarda mühit çox sürətli dəyişdiyi üçün siz bu dəyişkənliyə də həm də tab gətirməlisiniz. Yəni bunun karyera tərəfi var ki, siz çox yaxşı tez inkişaf eləyə bilərsiniz. Bu gün satışı yoxlaya bilərsiniz. Sabah işə götürmə, insan resursları departamentini yoxlaya bilərsiniz. Bu şəkildə fərqli-fərqli işlər görə bilərsiniz və ya yeni bir vəzifə yarana bilər orada. Məsələn, data analist ola bilər, biznes analist ola bilər ki, siz bir neçə aylıq kurslar götürərək tez bu vəzifədə özünüzü yoxlaya bilərsiniz və irəli gedə bilərsiniz. Amma böyük şirkətlərə baxanda burada belə bir şey mümkün deyil. Ən az siz bir il hər hansı bir departamentdə işləyirsiniz ki, daha sonra başqa bir departamentə keçəsiniz və ya düz xətt boyunca aşağıdan yuxarı doğru daha çox irəliləmə imkanınız olur. Startapların belə tez dəyişkən mühitinin olması mental olaraq sizdən həm də möhkəm olmağı tələb eləyir. Əgər siz bir təsisçisinizsə, əlbəttə ki, startapda tez dəyişən mühitdə tez adaptasiya olmalısınız, tez qərarlar verməlisiniz və bu sizin üçün bəzən çətin ola bilər bu qərarları vermək, amma bunları edərkən siz daha möhkəmlənirsiniz və bəlkə də bir şirkətdə 3 il, 5 il qazanacağınız o təcrübə, möhkəmlik startapda sizə bir neçə ay içində də gələ bilər. Bunun təbii ki, üstün tərəfləri var. Digər tərəfdən də dediyim kimi psixoloji olaraq, mental olaraq buna hazır olmalı olursunuz. Və startaplardakı belə bir tez dəyişən mühitdə işləmək əgər siz bu özünüzə sual verməlisiniz ki, mən belə tez dəyişən mühitdə adaptasiya ola bilirəmmi? Mən nə qədər sosialam, insanlarla ünsiyyət qurmağı, tez-tez fikrimi ifadə eləməyi, nə qədər rahatam bunu eləməkdə? Bunu nəyə görə deyirəm? Çünki
startaplarda təsəvvür edin ki, 3-5 nəfər var maksimum ilk başlananda bir startapı qurarkən və ya sizi işə götürərkən görəcəksiniz ki, balaca bir komandanın intervyusuna girdiniz. O zaman orada belə bir mühit olduğuna görə siz hansısa probleminizi demək üçün və yaxud da ki, nəyisə həll eləmək üçün böyük e-maillər yazmaq və yaxud da ki, hansı departamentin rəhbərinə çatmaq və bu mərhələləri izləməyə məcbur deyilsiniz. Qısaca üzbəüz həmən insana öz sözünüzü deyə bilərsiniz və yaxud da ki, nəsə istəyə bilərsiniz, sual verə bilərsiniz və bu gün içində üzbəüz söhbətlərdə belə ortaya çıxa bilər və tez həll etmiş ola bilərsiniz. Amma əlbəttə ki, bunu eləyə bilmək sizdən şəffaf ünsiyyət, açıq ünsiyyət bacarıqları istəyir və siz çox rahatlıqla ünsiyyətdə rahat bir ünsiyyəti seçməli olursunuz burada. Digər məsələ isə startaplarda işləyərkən siz böyük şirkətlərdən fərqli olaraq, böyük şirkətlərdə bizim sabit əmək haqqımız olur, müavinətimiz olur və startaplara görə başlanğıcda, yəni startaplar sizə az maaş verə bilər və ya maaş verməyə də bilər. O sizin bacarığınıza və internship mi, praktikaya mı başladınız, yoxsa təzə hələ işləməyə, karyera başladınız? Bunun fərqi buna görə fərqlənə bilər sizin maaşınız və s. Amma şirkətlərlə müqayisə etsək, ilk başda daha az olur. Amma böyük şirkətlərin sizə vermədiyi bir şey startaplarda sizə səhmlər verilə bilər. Employee stock option dediyimiz işçilər üçün özəl bir səhm seçim hovuzu olur və siz bu şirkət IPO olana qədər siz bu səhm seçim hovuzundan 5% ilə 30% arasında səhm əldə edə bilərsiniz. Əlbəttə ki, bunun şərtləri olur. Yəni ən az anlaşmaya görə ən az 1 il və yaxud da ki 2 il şirkətdə qalmalısınız, işləməlisiniz ki, şirkət bir gün satılarsa və yaxud da ki böyüyərsə, o zaman sizə bu səhmlərdən pay düşür və əlbəttə ki, startapda işləməyə başlayan özəlliklə texnologiya mütəxəssisləri bunu nəzərə alaraq startapı seçirlər, nəinki şirkəti. Çünki şirkətdə belə bir şans sizə verilmir. Sadəcə sabit əmək haqqı və sizin o rahatlıq hissiniz olur o mənada, stabillik hissi olur. Startaplarda maaşla bağlı da müavinətlərlə benefit dediyimiz bunlarla bağlı da xüsusi proqramlar ilk başda olmaya bilər. Yəni siz gedirsiniz şirkətə, orada hər hansı bir mədəniyyət hələ oturuşmamış ola bilər və siz o mədəniyyəti quran bir parça olursunuz əslində. Və burada əlbəttə ki, öz çətinlikləri ola bilər. Çünki siz hazır artıq hər şey bəlli olan bir yerdə işləmirsiniz. Korporativdə isə bu fərqli olur. Artıq illərdir davam edən bir mədəniyyət var və siz ona uyaraq sizə ilk gündən hətta bunun bir kitabçası verilir və siz o şəkildə davam edirsiniz. Startapların ən böyük üstünlüyü və insanlarla mən müsahibə edərkən, onları işə götürərkən bunu daha çox görürəm ki, və bu çox artıb dünyada. Demək olar ki, hər müsahibə elədiyim 5 insandan biri hibrid və yaxud da ki, uzaqdan işləmək seçimini istəyir şirkətdən və əgər şirkət böyük bir maaş versə belə, əgər bu seçimlər verilmirsə ona, həmən namizəd o işi rədd eləyə bilir və biz burada görürük ki, artıq bu artan tendensiyada startaplar o mənada da önə çıxır və qazanır. Çünki startapların çoxunda belə şanslar olur və siz dünyanın müxtəlif yerlərindən işləyə bilirsiniz və ya olduğunuz ölkədə hibrid işləyib, yəni 2-3 gün həftənin gedə bilərsiniz iş yerinə. Bu da startapları korporativlərdən fərqləndirir. Startapla böyük şirkətin bir başqa böyük də fərqi mentorluq məsələsidir. Yəni böyük şirkətlərdə sizin həmişə mentorlarınız olur. Bu mentorunuz sizin meneceriniz ola bilər. Çünki burada həmişə belə üst, yəni pilləkənvari getdiyi üçün, iyerarxik getdiyi üçün sizin həmişə bir mentorlarınız olur soruşmağa və yeni gəldiniz mütləq orada öyrənə biləcəyiniz, təcrübə qazanacağınız insanlar var. Amma startapda isə siz öz mentorunuz olursunuz. Mentorları xaricdən tapa bilərsiniz. Yəni şirkətin
xaricindən hansısa bir insandan 1 saatlıq, məsələn, maliyyə ilə bağlı və yaxud da ki, satışla bağlı müxtəlif təlimlər və ya konsultasiyalar ala bilərsiniz. Amma şirkətin içində siz həmişə təlimlərlə və yaxud da ki, özünüz iş prosesində səhv edə-edə, öyrənə-öyrənə bu şəkildə startapda irəliləyirsiniz və əlbəttə ki, bir məqamdan sonra hər zaman gələn sual budur ki, bəs biz burada vaxt itirmirikmi? Hazır başqa bir şirkətdə mən gedib öyrənə biləcəyim bir şeyi nəyə görə burada səhv edə-edə, yıxıla-yıxıla, yıxılıb dura-dura öyrənim? Əslində bu bizə həm psixoloji, mənəvi və həm də ki, bilik olaraq, bacarıq olaraq şirkətlərdə heç vaxt qazana bilməyəcəyimiz təcrübələri, bacarıqları verir və ona görə də biz bu bacarıqlarla hətta əgər bir startapda işçi isə sonradan öz startapımızı qurmaq üçün kömək eləyir və yaxud da ki, başqa bir şirkətdə, hətta artıq müsahibədən başlayaraq bizi digər kandidatlardan, digər namizədlərdən fərqləndirmiş olur başqa bir şirkətə gedərkən. O liderliyimizi, o problem həll etməyimizi, çətinə düşəndə hansı alətlərdən istifadə edəcəyimizi müəyyənləşdirir və tez bir şəkildə həmən şirkətə həm girə bilirik, həm də ki, o şirkətdə biz irəliləyə bilərik. Mən müsahibələrdə çox rastlaşıram ki, yeni məzun olub və demək olar ki, universitetdə oxuduğu müddətdə həmin tələbə hər hansı bir layihəyə qoşulmayıb və ya startap kimi bir yerdə işləməyib. Amma bu startapda işləyən və yaxud da ki, qısa müddətli hansısa layihələrdə işləyən insanların CV-ləri və onların portfolyoları daha zəngin olur. Ona görə də mən çox məsləhət görərdim ki, əgər siz hal-hazırda tələbəsinizsə və yaxud da yeni məzunsunuzsa, yenə də gec deyil, fərq etməz. Siz hər hansısa bir startapa öz əməyinizi təklif eləyin və məsələn bu sizin dizayn bacarıqlarınız da ola bilər, bir app dizayn eləmə bacarığınız ola bilər və yaxud da ki, qrafik dizaynersinizsə sosial mediada o dizayn bacarıqlarınızı göstərə bilərsiniz və beləliklə də sizin artıq bir korporativə getmək istəyirsinizsə, əlinizdə bir portfolio olur və bu portfolio ilə o korporativə çox rahatlıqla müraciət eləyə bilərsiniz və başqa kandidatlar, namizədlərdən daha üstün olacaqsınız belə olan halda. Bu arada kodlaşdırma, dizayn və bu kimi texnoloji startapda olan insanların inkişaf elətdirdikləri bu bacarıqlar demək olar ki, banklarda, böyük şirkətlərdə çox axtarılır və ona görə də belə bacarıqları da siz startaplarda təbii ki, inkişaf elətdirirsiniz və ona görə də gedib bir bankın hansısa bir appini və ya telekommunikasiya şirkəti ola bilər, onun bir appini artıq dizayn edərkən, o komandada işləyərkən sizin hazır yığdığınız bilik və bacarıqlar olmuş olur. Burada belə bir məsələ də var ki, bir çox şirkətlərin innovasiya departamentlərində də siz əgər startaplarda işləmisinizsə, bir çox böyük şirkətlərin innovasiya departamentləri olur. Hansı ki, onlar texnologiyanı artıq bu dəyişən dünyada, özəlliklə pandemiyadan sonra o departamentlər vasitəsilə daha çox texnologiyanı artırırlar, texnoloji alətlərini artırırlar. Belə olan halda yenə də sizin startaplarda qazandığınız bilik və bacarıqlar belə böyük şirkətlərdə lazımlı olacaq. Ancaq həmçinin biz onu da görürük ki, startaplarda işləyənlər çox vaxt elə yenə böyük startaplarda və yaxud da ki, artıq şirkətləşmiş startaplarda işləməyə davam eləyirlər. Mən hətta görürəm ki, bir çox kodlaşdırma bacarığı olan, proqraming bilən bir çox insanlar bir neçə startaplarda remote şəkildə uzaqdan dediyimiz işləyə bilir. Yəni siz uzaqdan işləyərkən əslində 2 və ya 3 freelans olaraq da 2-3 layihəni apara bilərsiniz və burada hər hansı bir problem olmur. Vaxtınızı da çox yaxşı dəyərləndirmiş olursunuz.